tamaşaçılarımız sağlam olmaq üçün və bu yolda doğru düzgün maarifləmək istəyirsinizsə, mütləq bu bir saat ərzində bizi izləyin, çünki çox maraqlı olacaq. Qısa, lokanik və məntiqli. Bəli, biz başlayırıq. Ürəyinizi sevin ki, ürəklə yaşaya biləsiniz. Həftə 5 gün 11:20-də Azərbaycan televiziyasında sağlam olaq. Və əziz tamaşaçılarımız, sizlərə kömək etmək üçün yaratdığımız bu proqramda bizə dəstək olan iki möhtəşəm klinikaya çox dərin təşəkkürlərimizi bildiririk. İlk öncə Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası və təbii ki, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası. Sağlam olaq verilişinin sponsorları Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası və Tibb Universitetinin Tədris Terapevtik Klinikalarıdır. Bəli, hər kəs salamlayırıq bir daha. Gününüz uğurlu olsun, sabahınız xeyirli olsun və bizim sağlamlıq haqqında proqramımız məhz elə sizlər üçündür. O yüzden bir saat ərzində diqqətinizdə olsun. Biz başladık ve önemlisi olan programın birinci ve ikinci hissələri hakkında anonslar değil, onlar hakkında hansı fikirlərə gələcək ve siz özünüzün hansı çıxar bunlar edəcəksiniz. Neleri özünüzü götürəcəksiniz, bak bunlardır. Bunun için dikkatiniz bizde olması lazımdır ve telefon nömrəmiz sizin ixtiyarınızdadır. 497-49-87 telefon nömrəsinə söhbət gedir ki, bu nömrəyə zəng edərək sualınızı verin ve programımızda aktiv iştirak edin. Sizin sualınız burada çalışacak ki, səslənsin. O yüzden çalışın, indidən artık suallarınızı göndərsiniz. Hansı haqda ne sual verəcəksiniz, onu mən deyim. Məsələn, programın birinci hissəsində biz ürək xəstəliklərindən danışacaq. Yenə ürək xəstəliklərindən, bəli, amma çox önəmli məqam nədən ibarətdir? Hər zaman hər birinizin qorxduğu ürək xəstəliyi nədir? Deyəcəksiniz ki, miokard infarktı. Amma infarkt keçirdikdən sonra başımıza nələr gəlir? Hər bir kəs vaxtında müraciət edirmi infarkta? Etmir. Hər bir kəsə vaxtında doğru düzgün müdaxilə olurmu? Olmur, bunu da bilirik. Məhz bu yüzden infarktan dünyasını dəyişən insanların sayı hədsiz çoxdur. O insanlar ki, ürəyin diagnostik metodları var. Müxtəlif koronar angiografiya var, damarların açılması var. Yəni infarkt nədir? Tıxanmış bir damar sonrası ölmüş bir ürək əzələsindəki bir sahə, nekrotik zona. Bu o var bir çox insanda, amma bir çox insanlar bunu bilirlər. Mikro infarkt deyirlər, makro infarkt deyirlər, yəni mən ağ ilan sancdı, qara ilan sancdı, bunun heç əhəmiyyəti yoxdur. Önəmlisi olan var, olan odur ki, infarkt keçirmişsinizsə əgər, dərmanlar içirsinizsə, bu doğru durumu. Ümumiyyətlə, infarkt keçirdikdən sonra, ürəyin işəmik xəstəliyi sonrası hansı həyat tərzisi gözləyir, necə yaşanılması lazımdır, hansı yaşda bu, necə bölünür bax bu günlərə, aylara, illərə, nələr olar, nələr olmaz, istər qidamızda, istər həyat tərzimizdə, bax bunların hamısını biz əhatə edəcəyik. Məncə belə bir mövzuya heç bu zamana qədər heç bir kütləvi informasiya vasitələrinə rast gəlməmişsiniz ki, yəni infarkt keçirdikdən sonraki həyat haqqında. Bir insanın həyatını biz burada əks etdirəcəyik bu proqramın birinci hissəsiydi. Proqramın ikinci hissəsi də demək olar ki, bilavasitə birinci hissəsi ilə əlaqədardır. Nəyə görə? Çünki ürəyin işəmik xəstəliklərinin yaranmasında əsas risk faktorlarından biri olan siqaret çəkmə və onun orqanizmə ziyanı haqqında, siqaretin orqanizmə hansı zərərləri var, o haqqda sizlərə məlumat verəcək. Baxmayaraq ki, bir sıra məlumatları demək olar ki, bütün insanlar, hətta uşaqlar belə, gənclər belə bilirlər, amma təəssüflər olsun ki, hələ də siqaret cəmiyyətimizin bir nömrəli problemi olaraq qalır. Və ikinci hissədə biz sizə bilmədiyiniz bəlkə də digər məlumatlar verəcəyi görə siqaretin orqanizmə nə kimi ziyanları var, nə kimi zərərləri var və nəyə görə mütləq siqareti tərk etmək lazımdır. Proqramın ikinci hissəsində qaçırmayan çox maraqlı olacaq və mən bizim studiyamızda əyləşən gənclərimizə təşəkkürümüzü bildirmək istəyirəm. Onlar 8 sayılı Bakı Peşə Liseyinin tələbələridir. Təşəkkürlər. Bilirsiniz ki, əziz tamaşaçılarımız bizim proqramımızda hər gün studiyada əyləşən tamaşaçılarımızın, gənclərimizin də müayinəsi aparılır və bugün də belə müayinə aparılacaq. Mən ona görə rezident həkimimizi dəvət eləmək istəyirəm studiyamıza. Buyursun Xatirə Abdullayimova. Hoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Bir səhər dəfə
söhbət Azərbaycan Tibb Universitetinin tədris terapevti klinikasından gedəndə həkim rezidentimizin sayəsində bax bu studiyada yerləşən tamaşaçılarımızın bir həkim baxışı həyata keçirdik və bu gün də bu şans sizə nəsib olubdur. Hətta bu gün ürəkdən söhbət gedəcək, ürək müayinələri də onun anamnezdir və doğru düzgün istiqamətlənmə eləmək istəyirik ki, bizim vasitəmiz olsun ki, biz də burada bir xeyirxalq bir vasitəçi rolunda çıxış etmiş olaq. Mən sizi köşəyə dəvət edirəm. Buyurun gəlin. Və tamaşaçılarımızdan da xahiş edirəm ki, proqram boyunca bir saat ərzində yaxınlaşaraq öz müayinələrini həyata keçirə bilsinlər. Təbii ki, müayinə dedikdə biz ilkin müayinədən söhbət gedir. Həkim baxışından söhbət gedir sadəcə. Adına konsultasiya deyirlər, həkim baxışı deyirlər və s. Ondan sonraki müəyyən istiqamətlər çox vacibdir. Hər şey düzgün başlanğıcdan başlasa məncə pis deyil. İndi isə biz başlanğıc demişkən, məsələ həkim qonağımızı dəvət edəcəm gəlsin və söhbətimizi də elə başlayaq onunla. Beləliklə, Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Ürək Damar Mərkəzinin məsul invaziv kardioloqu, tibb üzrə fəlsəfə doktoru Elnur İsayev. Doktor, biz bugün çok önemli bir meseleden danışacağız. Yani infarkt geçirdikten sonraki insanın hayatı. Dedikte neyi nəzərə tutur? Birinci gəlmə başlığı sizden alalım. Ümumiyyətlə, biz ürən işimi xəstəliyə deyəndə hamı ilk növbədə necə olum, necə həyat tərzimi dəyişdirim ki, bu problem başıma gəlməsini müzakirə edirik və bu çox vacib nöqtədir. Təbii ki, bunu çox-çox müzakirə eləməliyik. Amma bunun ikinci tərəfi də var. Yəni, oldu sonra neyiniyək? Yəni, bu hadisə başımıza gələndən sonra bizim həyat tərzimiz, bizim vərdişlərimiz, bizim qidamız, bu dərman maddələri, bunlar necə olmalıdır və ümumiyyətlə bundan sonraki həyatımız necə davam eləməlidir? Bu çox, bir çoxlarını düşündürən bir sualdır və bunun üzərində dayanmağı mən son dərəcədə vacib bilirəm. Yəni, burada ən əsas hansı cəhətlərə fikir vermək lazımdır? Təbii ki, burada bir neçə nöqtə var. Yəni, xüsusən, əgər biz bunu tibbi nöqtəyə nəzərən, elmi nöqtəyə nəzərən yanaşsaq, həm ürəyin qidalanmasının yaxşılaşdırılması, bundan əlavə dərman maddələrin qəbulu və ən vacibi vərdişlər. Yəni, bu insanın həyatı boyu qazandığı zərərli vərdişlərin azaldılması və xeyirli vərdişlərin artırılması. Çox gözəl. Əslində, biz belə deyək, elə bir çağda yaşayırıq hal-hazırda, kifayət qədər infarktın, miyokard infarktın müalicəsi, istər diagnostikası çox inkişaf edir. Beləcə də, məsələ, sizin mərkəzinizdə, ümumiyyətlə Azərbaycanınızda bu var. Amma deyək ki, bir 15 il bundan öncəyə nəzər salsaq, 20 il bundan öncəyə nəzər salsaq, bu o qədər də keçmiş deyil. Daha çox medikamentoz dərman müalicəsi üzərində müalicələr aparılır, ölkəmizdə mən bəhs edirəm. Və bu, xroniki bir hal almışdı, nekrotik zonanın kiçilməsinə bağlı olaraq. Kiçildilməsinə bağlı olaraq, yəni əsas məqsəd bundan ibarətdir. Amma o zonanın nə dərəcədə ölçüsü, böyüklüyü, onun progresivləşməsi və yanaşı damarların patologiyası varmı, yoxmu, heç bir məlumat yox idi. Və təəssüf ki, bəzən müalicə ala-ala belə xəstənin bəzən ikinci növbəti miyokard infarktı keçirməsi riski də var idi. İndi isə bu belə deyil, indi daha müasir yanaşma var. Öncə müasir yanaşmadan bəhs edək, çünki madəm ürək damar mərkəzindən danışırıq. Ondan sonra biz o həmin dərman müalicəsində nələr dəyişdi, bir insan nə qədər dərman qəbul etməsi lazımdır və onun bir yaş xüsusiyyəti varmı? Ürək damar mərkəzi dediyimizdə burada sadəcə xəstələrin ilkin baxışı və müalicəsi deyil. Ondan sonra xəstələrin həyatı boyu xəstələrin izlənməsi. Məsələn, bizim mərkəzimizdə olan bütün yeni avadanlıqlar vasitəsilə gələn baş vuran xəstənin diagnostikası, müalicəsi, angiografiyası, stentlənməsi, pacemakerin qoyulması, ürək çatışmazlığı müalicəsi var. Amma bu işin birinci mərhələsidir. Bundan sonraki ən vacib hissə poliklinik, yəni ambulator xidmətinin təşkili. Yəni gəlmiş xəstələr müalicə olunduqdan sonra onların rutin təqibləri, kontrol nə zaman gələcək, kontrol zamanı nələr eləyəcək, hansı vərdişlər olacaq və hansı dərman maddələri içiləcək, bu xəstələrə təhsil kimi, vərdiş kimi başa salınır və bundan sonraki təqiblərdə daimi olaraq xəstələrlə kontakt qalır. Yəni, xəstə bilməlidir ki, bundan sonraki həyatı ilə əlaqədar hansı bir sual varsa və yaxud da qidası ilə əlaqədar sual varsa, harasa müraciət edə bilər. Məhz bizim mərkəzimiz bunun üçündür. Bax, ən çox hansı suallarla xəstələr müraciət edirlər? Sizə infarktdan sonraki həyatı necə davam etməsi var? İlk növbədə infarkt keçirmiş xəstə hər zaman şokda olur. Yəni, həyatım bitdi, mən bundan sonra neyinəyəcəm? Yəni, bu tipdə depresiv, çox ciddi depresiya yaşayan xəstələr olur və bizim məqsədimiz infarkt həyatın sonu deyil.
infarktdan sonra həyat davam edir və əksinə müəyyən lazımi tədbirlər göründükdən sonra həyat necə var idisə elə davam edəcək. Yəni hal-hazırdakı tibbi nailiyyətləri bunu göstərir ki, infarktın lazımi zamanında müalicəsi sonrasında insan sosial cəmiyyətə qaytarılır. Və bu şikayətləri artıq sıra-sıra başa salaq danışdıq. Amma belə deyək, deyək ki, infarkt keçirildi və ondan sonra xəstə dərman müalicəsi alır. Bu zaman nələrə diqqət yetirmək çox önəmlidir. Çünki hansı səbəblər bilirik ki, bunun içində zərərli vərdişlər ola bilər, ürək çatışmazlığı ola bilər və s. yaş xüsusiyyət ola bilər. Bəli. Yəni burada əsas nədir? Dərman maddələri ilə əlaqədar təbii ki, bunu danışaraq təsvir edirik. Bunlar standart klinik tövsiyələrdə göstərilmiş dərman maddələridir. Bunu hamımız bilirik və hamı da tətbiq edir inşallah. Azərbaycanda bununla əlaqədar bir problemimiz yoxdur. Əsas bizim problemimiz bundan sonraki xəstələrin kontrolları, zamanında kontrol alınması və vərdişlər. Vərdişlər üzərinə diqqətlə dayanmaq lazımdır. Çünki burada hər xəstəyə bir-bir bundan sonraki nə zaman fiziki aktivliyə başlamaq olar? Nə zaman normal işinə başlaya bilər? Qida nöqtəyi nəzərə nə yiyə bilər, nə yiyə bilməz. Bundan sonraki həyatında hansı dəyişikliklər eləyə bilər, dəyişikliklər eləyə bilməz. Və təqiblərə nə zaman gəlməli, bunlar ətraflı olaraq başa salınmalıdır. Məsələn, ilk növbədə biz xəstə, hər hansı bir işəmik hadisə keçirəndən sonra dinlənmə periodu, yəni dincəlmə məsələsi. Yəni, nə zaman artıq biz rehabilitasiya məsələsinə başlayıb, xəstəni cəmiyyətə qaytara bilərik. Bizim üçün bu çox vacibdir. Məsələn, bu həm sosial iqtisadi inkişaf üçün, həm də cəmiyyətin sağlığı üçün infarkt keçirmiş xəstələrin əvvəllər qeydə, məsələn, əvvəllər 40 gün, yəni qayda var idi. İnfarkt keçirdin 40 gün yatacaqsan, ayağa qalxmayacaqsan və s. və s. İndi belə deyil. İndi tezliklə invaziv müalicə aparıldıqdan sonra xəstə ilk 2 gün, 3 gün ərzində ayağa qaldırılır. Sonra şöbədə müalicəsindən sonra isə bir həftə ərzində, təqribi olaraq bir həftə ərzində, yəni müəyyən müddət əvvəl bir həftə sonra xəstə evə yazılır. Bundan sonraki rehabilitasiya vaxtı başlanır, yəni xəstə yenə nəzarətdə qalır. Fiziki aktivlik başlanır, ev daxili gəzintilər və yaxud da həyətdə gəzintilər və bu xəstənin fiziki aktivliyini artırmaqla qısa bir müddət ərzində, 2-3 həftə ərzində xəstə artıq cəmiyyətə qaytarılır. Bu, məncə, tibbin hal-hazırda ən ciddi nailiyyətlərindən biridir. Dərman preparatlarının qəbulundan təbii ki, siz söz açdınız infarktdan sonrakı bərpa mərhələsində. Amma hansı hallarda istifadə etmirsiniz dərman preparatlarından? Yəni, belə deyək, dərman preparatları müalicənin sadəcə bir hissəsidir. Yəni, deyək ki, 50%-dir. Çünki həyat tərzi dəyişikliyi olmadan mən heç bir şey eləməyəcəm, təzimə diqqət eləməyəcəm, hər şeyi yiyəcəm, amma dərmanlarımı içəcəm, bununla iş getməz. Çünki bu proses davam eləyir və dərman maddələri istifadə olunmalıdır. Xəstələr arasında çox geniş yayılmış bir düşüncə var ki, əgər mən infarkt keçirdimsə, əgər mən müalicə aldımsa, ta ki, invaziv müdaxilə, stent qoydumsa, bundan sonra damarlarımı açdılar və yaxud da mən cərrahi əməliyyat keçirdim, təzə damar tikdilər mənə. Problem yoxdur, bundan sonra mən nə istəyirəm, yeyirəm, nə istəyirəm, yaşayıram, dərmanda içməyəcəm. Elə deyil. Təəssüf ki, elə deyil. Dərman maddələri çox uzun müddət davam edilməlidir. Müəyyən müddətdən sonra onların dozası azaldıla bilər və yaxud da təqiblərdə kəsilə bilər, amma dərman maddələri müəyyən 2-si, 3-ü və yaxud da 4-ü uzun müddət içiləcək. Biz qeyd etdik ki, infarkt sonrası vacib olan şeylər doğru düzgün dərmanların vaxtı-vaxtına içilməsi, həkim kontrollarının vaxtında olması, fiziki aktivlik, hərəkət məsələsi, o təbii ki, həkimin göstərişi ilə hansı məhdudiyyətdə olacaq bu, o da var içində. Və faydalı vərdişlərin yaradılması xəstələrdir. Və zərərli vərdişlərin ortadan qaldırılması ilə bağlı problemlərimiz var. Biz nə qədər desək də bu tütün məsələsi, məsələn, spirtli içki məsələsi var. Xüsusilə də ürək xəstələri, infarkt keçirmiş bir insan hər zaman yanaşı xəstəliklərlə müraciət edir. Çünki bu adam eyni zamanda şəkər xəstəsi olma ehtimalı yüksəkdir, təzyiq xəstəsidir, metabolik sindromdur və s. Və o zaman da iş işə qarışmış olur. Bu səfərdə tam tərsində zərərli vərdişi ortadan qaldırmaq kimi bir fikir var, məsələn, tütünü anında buraxdığım anda bir problem yaşaya bilərəm. Onu biri daha zaman lazımdır mənə. Müxtəlif bəhanələr var. Spirtli içkilərə aid bəzi internet əsəri yaşayırıq. Biz açıb baxırlar ki, filan spirtli içkini mən az çəkmək istəmirəm. Bu qədər istifadə olunması mənim üçün çox faydalıdır və s. Var mı belə bir həqiqətən fayda? Var. Nə nöqtəyə zərərə var? Yəni, belə deyək, hər şey təsdiqlənmiş formada. Hal-hazırda biz ispata dayanmış tip. Biz də bunu tətbiq edirik və hər şeyin bir ispatı var. Birinci məsələ tütün məsələsi. Bir mənalı olaraq yox, bir mənalı olaraq. Yəni, ay, mən əvvəlcə azaldım, sonra kəsirim və yaxud da bədənim qaldırmayacaq, olmayacaq, belə bir söhbət yox.
Yəni tütün kəsilməsi bilavasitə xəstənin psixoloji vəziyyətinə asılıdır. Burada orqan səviyyəsində heç bir şey yoxdur. Ağciyərim kisoları və yaxud da kökələrim və yaxud da arıqlayıram deyə məsələ yoxdur. İnsan özü-özü üçün bunu qayda olaraq qəbul etməlidir və kəsməlidir. Çünki bununla ciddi olaraq ürək damar xəstəliklərinin riskini azaltmış olacaq. İkincisi spirtli içkilərlə əlaqədar. Bu çox geniş müzakirə olunmuş bir məsələdir və son 10 illiklərdə bununla əlaqədar hətta elmi araşdırmalar da apardılar. Və nəticə belə hasil oldu ki, bəli, spirtli içki nöqteyi nəzərdən miqdarı nəzərə alsaq istifadə edilə bilər. Burada sadəcə bir amması var. Xəstələrə gün ərzində bir qədəh qırmızı şərab, yəni bir ölçü vahidi qırmızı şərab istifadə eləmək olar. Amma burada amması var. Bunun ekvivalenti olan daha güclü spirtli içki olmaz. Yəni çünki burada məhz qırmızı şərabə vurğulayır. Çünki onun daxilindəki olan bəzi bioloji aktiv maddələr ürək damar sisteminə müsbət təsir edir. Və bəzi xəstələr belə düşünür ki, hə mənə gündə yarım bir qədəh şərab içməliyəm. Mən 5 gün içməyim, 6-cı gün hamısını bir dəfə içərəm. O da olmaz. Ona da təbii ki, məhdudiyyəti var. Yəni bir oturuma, yəni belə deyək, bir yemək zamanı sadəcə bir qədəh içə bilərsiniz və 3 saat ərzində bu bir qədəhdən çox olmamalıdır. Mən bir ümumiyyət ərzində içərisində bir məsələn qeyd edim. Bir qədəh dedikdə qədəhlərin ölçüsü müxtəlif olur. Biz 30-40 qramdan söhbət açırıq. Əslində fikir vermişsinizsə, böyük bir qədəhin içində dibində sadəcə bir şərab olur. Bu şəkildə qəbul olunur. Yoxsa ki, qədəhi doldurub o şəkildə olmaz. Yox, yəni orada hər hansı bir manipulyasiyaya icazə verilmir. Və yaxud da ikinci sual verir Rəsim doktor, həmçinin siqaret tütün belə də ola bilər ki, çoxları siqaretdən belə deyə tərk edirlər, amma əvəzində qələn çəkirlər ki, o ziyan deyil. Əksinə xeyirli də, hətta belə də yanlış fikirlər var. Buna biraz aydınlıq gətirərdiniz. Bu çox vacib məsələdir. Təəssüf ki, bunlar hamısı tütün məlumatlarının hər hansı bir, yox siqaret çəkmədim, yox nazik filtrli və yaxud da siqara çəkdim və yaxud da qəlyan istifadə etdim. Bunların hamısı ciddi olaraq ürək damar sistemini zərər verən, aterosklerozun inkişafını artıran və infarktın riskini dəfələrlə artıran vərdişlərdir. Bunların bir mənalı olaraq kəsilməsi lazım. Bir mənalı olaraq. Təbii ki. Bir də başqa bir məsələ var. Madəm ürək damar xəstəlikləri və xüsusilə də ürək işəmi xəstəlikləri bu qədər gənc yaşlarda artıq rast gəlir. Cavanlaşır və biz bunu artıq bilirik, görürük göz önündədir. Həkim olmağa da ehtiyac yoxdur. Yəqin ki, bizə baxan insanlar da öz yaxınları, çevrələrində, ətrafında, qohumlarını 30-larda yaşı olan bir insanın miyokard infarktı keçirməsi, hətta bəzən 20 neçə yaşında bir insanın miyokard infarktı keçirməsi belə təəccüb doğurmur indiki zamanda. Əvvəllər deyək ki, 40 yıldan öncə necə yəni gənc bir insan miyokard infarktı keçirsə, bunu biz deyirik. Gənc yaşda miyokard infarktının keçirilməsi həyatının tamamilə ondan sonrakı mərhələlərində, çünki daha bir, bu insan, deyək hər bir insanın arzusu uzun illər sağlam yaşamaqdır. 80 il məsələn, orta insan ömrü deyək, 80-90 il ömrü insan yaşamaq istəyir, amma 35 yaşında məsələn, sadəcə bir, özündən bir şərti olaraq bir rəqəm deyil, 35 yaşında miyokard infarktı keçiribdir. Və bundan sonraki bu insan aktiv həyatı necə olacaq? Bunun içində cins aktivlik var, bunun içində normal fiziki aktivliyi var, bunun içində bu insan əgər fiziki işlə məşğul olan bir insandırsa, bu da var bu işin içində. Nə gözləyir ona? Yəni, gənclərlə başlayayım. Gənclərdə olan miyokard infarktı və ürək işəmi xəstəliyi son zamanlar çox ciddi bizim problemimizə dönüb. Yəni, hal-hazırda mərkəzimizdə davam edən elmi araşdırmalar var. Gənclərdə olan miyokard infarktı, bununla əlavər əlaqədar bu xəstələrin təqibi, genetik araşdırılması, çünki bunlar hamısı bir tərəfdən gedir genetik gen mutasiyalarına dayanır. Bunun araşdırılması geniş yayılır və kifayət qədər xəstəmiz var. Bununla əlaqədar bu yaxınlarda dərc olunmuş məlumatlarımız da olacaq. Məsələndən ibarətdir, bu insanların nə qədər tez profilaktik tədbirlərə başlansa, bir o qədər çox vacib. Yəni, bu insanlar 35 yaşında tutaq ki, keçirilmiş bir infarkt həyatın sonu deyil. Bu insan normal cəmiyyətə qaytarılacaq və normal fiziki işinə məşğul olacaq. Təbii ki, burada ağır fiziki işdən söz gedə bilməz, müəyyən dərəcə məhdudiyyətlər var. Amma normal sosial cəmiyyətə qaytarıla biləcək səviyyədə bunlar hamısı qaytarılacaq. Yəni, infarkt son deyil və gündəlik həyatımızda bu tip insanlar çox var. Yəni, rastladığımız, bəlkə də düşünmədiyimiz ki, bu insan infarkt keçirib, doğrudan da elədir. Bu insanlar çox, yəni, gənclərdə ürək damar sisteminin rezervi çox böyükdür. Və onlar yerdə qalan sistemin problemlərini qarşılayırlar və kompensasiya edirlər. Daha çox biraz məlumatı olan insanlar, gənc insanlardan söhbət gedir. Mən bir həkimlərə, məsələn, mənim özümə bir çox hallarda müraciət edib soruşurlar ki, cinsi aktivlik zamanı miyokard infarktı keçirilmiş ürək çatışmazlığı çəkən bir gənc
hansı bir ölüm riski var mı? Aritmiya var, ritm pozunluklar meydana gelebilir mi? Mesele ne yerdədir? Gənc olsun, yaşlı olsun, burada yine de klinik tövsiyələr var. Yani bununla araştırılmış elmi araştırmalar var ki, yani ne zaman cinsi həyata başlamaq olmaz, ne zaman cinsi həyata başlamaq olar. Normalde infarkt keçirmiş xəstələrdə bu nöqteyi nəzərdən bir ay ərzində, təqribi olaraq 3-4 həftə ərzində cinsi aktivliklə başlamaq tövsiyə edilmir. Bu, ürək qan damar sistemində ürəkdə olan rezerv mexanizmlərin qoşulması və ürəyin fəaliyyətinin normallaşdırılması üçün çox lazımdır. Və bu zaman məhz fiziki aktivlik nöqteyi nəzərdən də məhdudiyyət qoyuruq. Bir ay ərzində fiziki aktivliklə məşğul olmaq olmaz. Amma ondan sonraki dövrdə əgər xəstə ürək işimi xəstəliyidir və yaxud da infarkt keçirib keçirtməyib belə bir şikayətləri varsa, bunu yoxlamanın çox asan üsulları var. Yəni kardiovaskular yəni test dediyimiz, yəni stress test, treadmill qaçış testi dediyimiz bir test var. Bu testdə əgər xəstə indi bu daha çox həkimlər üçün məlumatdır amma əgər 6-7 metis dediyimiz beynəlxalq vahid var. Onu tamamilə özü sərbəst, hər hansı bir şikayəti olmadan tamamlayırsa, bu o deməkdir ki, bu insan bundan sonraki normal cins həyatı ilə yaşaya bilər. Bizim Suat adlı bir tamaşaçımız belə bir sual isə müraciət edib. Mən sağlı olduğu kimi səsləndirim. 65 yaşında səhv eləmirəmsə, ürəyində qapaq qüsuru var, amma hansı qapaqda hansı qüsur olduğunu qeyd eləməyib. Sadəcə sual vermək istəyib verib ki, nə ilə nəticələnə bilər, ürəyin işəmi xəstəliyinə yol aça bilərmi? Belə deyək, geniş yayılmış bir məlumat var ki, qapaq qüsuru olan xəstələrdə ürəyin işəmi xəstəliyinin rast gəlmə tezliyi azdır, çox deyil. Amma bu bərabər rastlanan bir çox xəstəliklər də var. Məsələn, aortal qapaqlarda ürəyin işəmi xəstəliyinə bərabər çox rast gələn xəstəliklər var, hallar var. Bunu tam sualın cavabı olaraq, bəli, ürəyin işəmi xəstəliyi bu xəstədə ola bilər. Bunun üçün mütləq əlavə araşdırma lazımdır. Təbii ki, mütləq Suad bəyin kontrol müayinələrdən keçməsi mütləq vacibdir ki, diaqnozun qoyulması. Bir neçə check-up testi ilə, yəni müayinə testi ilə bunlar haqqında geniş məlumat vermək olar. Hal-hazırda əlimizdə bu imkanlar var. Mənə gəldik, təbii ki, yaş qrupundan asılı olmayaraq, istənilən angioplastika sonrası və ya cərrahi müdaxilə, yəni bypass dediyimiz aorta koronar şuntlama əməliyyatı sonrası insanların tətil ola bilər, hər hansı müxtəlif səhərlərdən xaricə səfərlər ola bilər, yolculuq var burada. Əks göstəriş var mı və ya zaman orada çərçivəsi var mı? Bu da araşdırılıb. Bunun da haqqında suallarımıza cavablar var. Yəni, normalda belə bir qayda var ki, əgər normalda heç bir problemi olmayan xəstə, əgər angiografiya olunur və stent müdaxiləsi olursa, bizim elə xəstələrimiz çoxdur. Təqiq ki, sual verirlər ki, mən nə zaman səfərə gedə bilərəm? Normalda heç bir ağırlaşması olmayan stent müdaxiləsi olan xəstələr 2 gün sonra, 3 gün sonra səfər edə bilərlər. Amma əgər xəstə ağırlaşmış bir stent müdaxiləsi və yaxud da ürək damar cərrahisi, yəni bypass müdaxiləsi, yəni cərrahi əməliyyat keçiribsə, bu zaman daha çox 2-3 həftə ərzində xəstənin dinləndirilməsi, ondan sonra səfər. Bu daha çox döş qəfəsində olan hava mübadiləsi və yüksəklikdə təyyarə ilə yüksəklik zamanı orada olan, yəni təyyarə içərisində olan təzyiqlər fərqinin təsirinə görə embolik hadisələrin qarşısının alınması üçün, iftecin qarşısının alınması üçün tövsiyə edilir ki, ən azı bypass sonrasında xəstə bir ay gözlənilməlidir ondan sonra. Eyni zamanda da pacemaker da, yəni əgər kardiostimulator implantasiya edilmiş xəstələrdə səfər planlaşdırılırsa, implantasiyadan ən azı 2 və yaxud 3 həftə sonra bu səfərlər eləmək tövsiyə edilir. Yəni əks göstəriş deyil. Bir də peyvəndlər haqqında istəyir bir məlumat verəsiniz. Peyvəndlər və ürəyin işəmi xəstəliyinə əlaqəsi haqqında. Düzdür, bu yəni belə deyək, çox adam düşünür ki, peyvəndən ürəyin işəmi xəstəliyinə daxili var, amma bu çox bir-birinə əlaqəli olan şeylərdir və göstərilmişdir ki, əgər zamanında, məsələn, qrip epidemiyaları zamanı və yaxud da digər xəstəliklər zamanı düzgün aparılmış peyvənd politikası ürəyin işəmik xəstəliklərinin rast gəlmə tezliyini və profilaktikasının aparılmasına çox yüksək dərəcədə xeyir göstərir. Yəni bu düzgün vaxtında aparılmış peyvəndlər işəmik xəstəliyi ağırlaşmasını azaldır. Yaranmasının gedişatı deyil, amma ağırlaşmasını azaldır. Yəni insanlar düzgün peyvənd alsa xəstələnməz və xəstələnmə zamanı immunitetin aşağı düşülməsi zamanı təzyiq yüksəlir, döyüntülər artır, ürəyə düşən yük artır və bu bilavasitə ürəyin sıradan çıxmasına səbəb ola bilər. Və təbii ki, biz hər zaman vaxtında kəlməsini işlədirik və kifayət qədər hər bir tipin istənilən sahəsində vaxtında müraciət, vaxtında kontrol müayinələrdən söhbət gedir. Məsələn, biz bugün vaxtında kontrol müayinələr deyirik. Vaxtında sözünün altında nələr yatır? Nə zamandan bir gəlməsi çox vacibdir? Dəqiq qaydalar var. Düz sual, çox sağ olun suala görə. Dəqiq qaydalar var. Stent implantasiyası sonrasında xəstə 1-ci ayın axırı, 3-cü ayın axırı, 6-cı ayın axırı,
və ondan sonra ildə bir dəfə kontrola gəlməlidir. Yəni, bunun səbəbi nədir? Stent implantasiyası və yaxud da cərrahi müalicə sonrasında orqanizmin implantasiya edilmiş cərrahi material və yaxud da stentin mənimsəməsi, onunla əlaqədar olan metabolik dəyişikliklər, xəstənin xolesterin səviyyəsinin müalicəsi və verdiyimiz dərmanların, məsələn, təzyiq dərmanı veririk, qan durulaşdırıcı veririk, xolesterin dərmanı veririk. Bu dərmanlar orqanizmə necə təsir eləyir? Qaraciyərdə, böyrəkdə problemlər əmələ gətirirmi, gətirmirmi? Yəni istədiyimiz səviyyədə biz bunların səviyyəsini aşağı salırıqmı? Təzyiqimiz necədir? Bununla əlaqədar 1-ci, 3-cü, 6-cı ay kontrollar bizim üçün çox vacibdir. Bu ümumiyyətlə infarktdan sonrakı bərpa yəqisizlik xəstələrinizdən də hər halda mən istəyərdim bizim tamaşaçılarımıza da bu haqda hansı tövsiyələriniz var? Yəni bu bərpa dediyimizdə mütləq həyat tərzi dəyişikliyi. İnsanlar çox xırda dəyişikliklər eləməklə öz həyatlarını çox-çox uzada bilərlər. Yəni bu adi gəzməkdən gedir söhbət. Heç kəs sizi qaçmaq və yaxud da idmanla məşğul olmağa məcbur eləmir. Amma gün ərzində həftədə 5 dəfə ən azı yarım saat olmaq şərti ilə 2 kilometrə qədər yürüyüş, sadəcə gəziş bu orqanizmin ciddi olaraq rezervini artırır. Yəni ürək damar sisteminin əzələlərə tonus dolmağını təmin eləyir və bu da təzyiqin normallaşdırılması və mübadilənin yaxşılaşmasını gətirib çıxardır. Sadəcə yarım saat gəzinti. Yəni hal-hazırda Bakı şəhərində bununla əlaqədar ciddi problemimiz yoxdur. Maşallah hər yerdə parkımız var və bununla əlaqədar yəni gəzintilər çox-çox vacibdir. Əslində dediyiniz bu fikir ümumiyyətlə bizim bildiyimiz məsələlər miokard infarktı keçirmisən, qətiyyən tərpənmə yerində otur, tərpənmək olmaz. Nə qədər tərpənsən bir o qədər daha sənin üçün zərərlidir. Fikirlərin üstündən iki xətt çəkmiş olur. Çünki bir insan həyatı həyat necə gözəl ola bilər sizin üçün? Yaşanıldıqca gözəldir. Həyatı necə yaşayacaqsınız? Aktiv olaraq yaşayacaqsınız. Yoxsa ki, siz yuxuda olduğunuz müddətcə o həyatı yaşamırsınız. Çünki xatırlamırsınız belə. O yüzdən aktivliyi qorumaq lazımdır. Məsələn, aktivliyi qorduğunuz zaman siz elə infarktdan da, şəkər xəstəliyindən də, təzyiq xəstəliyindən də və yanaşı digər xəstəliklərdən uzaq olmuş olacaqsınız. Çox vacib bir məqam var, üzr istəyirəm, bölürəm sizə, amma burada aktivlik öz başına olmamalıdır. Yəni burada aparılan taktiki, yəni müəyyən alqoritmlər var ki, biz ona əsaslanaraq xəstələrə hansı fiziki aktivlik eləyə bilər deyə bilərik. Yəni mən infarkt keçirdim, hər verilişdən qulaq asmışdım ki, bir həftə sonra gəl, yəni hər hansı bir şey eləmək olar. Yox, elə deyil. Hər xəstəyə uyğun, xəstəyə uyğun yanaşma olur. Yəni ağır xəstələr var, yüngül xəstələr var və s. və əlaxır. Xəstəyə uyğun həkimin tövsiyəsi ilə olan düzgün reabilitasiya, düzgün həyata qaytarılma bu çox vacibdir. Yəni daim kontrol, nəzarət, həkimin nəzarəti altında olmalıdırlar xəstələr və ildə neçə dəfə gəlməlidirlər kontrola? Yəni normalda ürəyin işemik xəstəliyi olan xəstələr hər hansı bir ağırlaşma olmazsa ildə bir dəfə check-up-dan keçməlidirlər mütləq. Əgər hər hansı bir simptomatika varsa, dərman qəbulu varsa, 6 ayda bir kontroldan keçməlidirlər. Əslində ürəyin işemik xəstəliyi dediyimiz halda ürək əzələsinin zədələnməsindən söhbət gedir və bunun fonunda yaranmış olan müxtəlif spektrli ürək çatışmazlığı, yəni sağda, solda, qulaqçıqlarda qapaq çatışmazlığı və s. və s. onlar öz əlamətlərini göstərirlər. Amma ürək ürək əzələsinin xəstəlikləri çoxdur. Sadəcə ürəyin işemik xəstəliyi ilə bağlı, yəni miokard infarktı ilə bağlı deyil. Məsələn, demişkən bu sadəcə burada gəlir. Bir çox insanlar var ki, eyni şikayətlərlə infarkt sonrası bir insanın ürəyin atım fraksiyası dediyimiz, yəni atım gücü aşağı düşübdür. Bu insan kardiomiopatiyalarmı deyək və ya ürəyin iltihabı xəstəliklərimi deyək. Bunlardan da yenə eyni ilə eyni atım fraksiyası, eyni aşağı düşmüş bir əzələ səviyyəsi, aktivliyi var və eyni şikayətlərlə bu insanları da şamil etmək olarmı bütün bu dediklərimizə? Ümumi qəbul etsək, hə. Çünki bu universal tövsiyələrdir. Yəni ümumi qəbul etsək, hə, amma burada nəzərə çarpacaq bir şey var ki, ürəyin işemik xəstəliyi olan xəstələrdə əzələnin ölmə səbəbi bəllidir. Miokardit və yaxud da kardiomiopatiyalarda biraz fərqlidir. Yəni o əzələnin rezervinin artırılması məsələsi. Çünki kardiomiopatiyalarda rezervinə əlaqədar problemimiz var. Ürəyin işemik xəstəliyində yoxdur. Və 497-49-87 telefon nömrəsi sizin zənglərinizi gözləyir. Bizim daha göstərəcəyimiz slaytlı şəkillər var. Onlar haqqında ətraflı söhbətimiz gedəcək. Siz suallarınızı düşünün, onları haqqında verin o sualları, zəng edin. İndi elə gözləyirik zənginizi. Biz də qısa aradan sonra sizinlə birlikdə olacaq. Azərbaycan
Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə açılmış Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası 2013-cü ilin sonlarından fəaliyyətə başlayıb. Ümumi ərazisi 45 min kvadrat metr olan 13 mərtəbəli klinikada 18 kafedra, 24 şöbə fəaliyyət göstərir. Klinika dünyanın məşhur tibbi şirkətləri tərəfindən istehsal olunan ən son model tibbi avadanlıq, cihaz və ləvazimatlarla təchiz edilib. Bu möhtəşəm kompleksdə 18 əməliyyatxana, 500 çarpaylıq müxtəlif profilli stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda bütün növ ənənəvi, endoskopik, laparoskopik, mikroskopik və az invaziv əməliyyatlar uğurla icra olunur. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında bütün müayinə və müalicələr mütəxəssislərin keçirdiyi məşvərət konsiliumları vasitəsilə təyin olunur. Tibbin bütün sahələri üzrə keyfiyyətli və güvənli xidmət məhz burada göstərilir. Biz sağlam sabahlar naminə çalışırıq. Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası 15 mərtəbəli, 380 çarpaylıq, stasionar şöbələrə və konsultativ diagnostik poliklinikaya malik klinikada müayinə, müalicə və reabilitasiya üçün hər cür şərait yaradılmışdır. Klinikamızda ən ağır xəstələrin müalicəsinə imkanları olan, xaricdə ixtisaslaşmış həkimlərin çalışdığı reanimasiya və intensiv terapiya şöbəsi, mədə-bağırsaq xəstəlikləri şöbəsi, endoskopiya, endokrinologiya, şüa diagnostikası, revmatologiya, tənəffüs yolları, qaraciyər, böyrək xəstəlikləri şöbəsi, dializ və hemodiafiltrasiya mərkəzi, allergologiya, pediatriya, nevrologiya, ürək-damar mərkəzi, angiografiya, poliklinika, kliniki laboratoriya və instrumental müayinə şöbələri ilə yanaşı, müasir texnologiya, elmi yanaşma və dəqiq diagnostika bizim əsas iş qayəmizdir. Sağlamlığınızı elm və praktikanın bir arada olduğu universitet klinikasına etibar edin. Tamaşaçılarımız biz də davam edirik, amma mən istəyirəm ki, ilk öncə bizim proqramımızın ərsəyə gəlməsində bizə dəstək olan iki möhtəşəm klinikaya dərin təşəkkürümüzü bildirək. Çünki gördüyünüz kimi öz yüksək səviyyədə ixtisaslaşmış həkimlərini həftə içi hər 5 gün canlı-canlı sizin evlərinizə qonaq gətirir. Buna görə təşəkkür edirik. İlk öncə istəyirəm Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikası hər cür ağır xəstələrin həm müayinəsi üçün, həm müalicəsi üçün bütün şərait yaradılmışdır və bu şəraitdə 15 mərtəbəli 380 çarpaylıq stasionar şöbələrdən həmçinin 350 nəfərə qədər gündəlik ambulator xəstə qəbul etmək imkanına malik olan konsultativ diaqnostik poliklinikadan ibarətdir və bununla yanaşı klinikada qan bankı da fəaliyyət göstərir və hər gün qeyd edirik ki, son model tibbi avadanlıqlarla təchiz olunmuşdur Tədris Terapevtik Klinikası. Ən əsası isə klinikada ölkəmizin ən öndə gedən mütəxəssisləri, ən yüksək səviyyədə ixtisaslaşmış həkimləri çalışır və bütün bunları nəzərə alaraq sağlamlığımızı elm əbədi olan Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasına güvənli etibar eləyə bilərsiniz. Və təbii ki, bəzi göstəricilər var ki, onlar mənə hər zaman səsləndirdiyimiz zaman artıq siz bilirsiniz hansı müəssisədən söhbət gedir. O müəssisənin ki, 500 çarpaylıq, 18 kafedra, 18 əməliyyatxana, ümumilikdə 45 min kvadrat metr, 24 şöbədən ibarət olan möhtəşəm bir müəssisə. Hansı müəssisədir? Ağlınızda təbii ki, cərrahiyyə gələcək. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasına söhbət gedir. Məsələ 2013-cü ilin sonundan etibarən artıq ikinci ilidir ki, fəaliyyət göstərən bu müəssisə Azərbaycan səhiyyəsinin, Azərbaycan Tibb Universitetinin son nailiyyətidir. Peşəkar kadrları ilə, modern tibbi təchizatı ilə göz önündədir və Azərbaycanın cərrahiyyə tarixində də ilkləri artıq bu müddət ərzində, qısa müddət ərzində imzalarını atıbla müxtəlif şöbələrdə. Biz təşəkkürümüzü bildiririk hər iki müəssisənin rəhbərliyini və onun kollektivinə. Söhbətimizi isə Azərbaycan Tibb Universitetinin Tədris Terapevtik Klinikasının Öyrətamar Mərkəzinin məsul invaziv kardiolog Elnur İsayevlə davam edirik. Elnur doktor, bizim slaytlarımız var. O slaytlarımıza biz rejissorumuzdan xahiş edirik, göstərsin və biz bəzi məlumatlar da verək və bu şərhi də sizdən alaq. Buyurun. Ümumiyyətlə, danışdıq bunlar üzərindən. Bir daha çox vacib bir mövzu var. Bu, tütün istifadəsi zamanı, yəni siqaret çəkən insanlarda sadəcə bunlar özlərinə zərər vermirlər. Eyni zamanda pasiv tütün istifadəsi deyə bir məfhum var ki, bunlar da, bu çox vacibdir. Yəni, normalda əgər tütün istifadəsi edən insan özünə ziyan verirsə, ətrafda olan tütün istifadə etməyən, amma pasiv olaraq bu zərərli təsirə məruz qalan insanların təqribi olaraq ürək-damar
xəstəliklərinin əmələ gəlmə faizi 30%-a yaxındır. Yəni bu risk 30% artır. Bu ciddi rəqəmdir. Bu ciddi rəqəmdir və bunun azaldılması üçün həm tütün istifadə edən şəxslərin özləri, həm də onların ətrafında olan insanların tütün istifadə eləməyən insanlar bununla əlaqədar səy göstərməlidir ki, bu mümkün olan qədər azaldılsın. Slaytda da. Təbii ki, yəni bu qidalanma və xüsusilə biz burada bel çevrəsini və fast foodun bir-birinə necə uyğun olduğunu göstərirlər. Bunlar düz mütənasibdir. Bəli, yəni görünüşü də bir-birinə oxşuyurlar. Belə deyək, yəni bədən çəki kontrolu bizim üçün çox vacib bir şeydir. Bu eyni zamanda metabolik sindrom dediyimiz geniş bir bədənin xəstəliyi və içində diabeti olan, təzyiqi olan, xolesterin yüksəkliyi olan, bədən çevrəsinin yüksəkliyi olan şeylər və bu o deməkdir ki, əgər biz düzgün qidalansaq, düzgün həyat tərzi göstərsək, istər-istəməz bizim bədən çəkimiz azalacaq. Bunun üçün idman və yaxud da fitness, təbii ki, bunların hamısının öz yerləri var, amma bu bizim gələcək sağlamlığımız üçün çox-çox vacibdir. Müxtəlif pəhliz növləri var, müxtəlif hərəkətləri və fitness aerobik hərəkətləri var, amma burada çox vacib olan pəhrizdir ki, pəhriz zamanı biz nəyə diqqət eləməliyik. Pəhrizin müxtəlif növləri var, bunların ən vacibi ürək-damar sistemi xəstəliklərində olan pəhrizdir ki, bu özündə xolesterin miqdarının azaldılmasına daha çox diqqəti yayılmışdır. Burada nəyə diqqət eləməliyik? Çox vacib bir nöqtə nədir? Mənim xolesterinim yüksəkdir, mən bundan sonra heç nə yeməyəcəm deyə bir şey yoxdur. İstənilən ürəyin işimi xəstəliyi olsun və yaxud da olmasın, xolesterin yüksəkliyi olan xəstələr qidalanmalıdır. Bu kalori orqanizmə qəbul edilməlidir. Bunun sadəcə nisbəti var. İstənilən növ qida maddələri qəbul edilə bilər, amma öz miqdarında. Yəni, xolesterin yüksəkdir deyə mən bir daha yağlı heç bir şey, yağlı yeməyəcəm, ət yeməyəcəm deyə bir şey yoxdur. Burada bəzi göstərişlər var, məsələn, ağ ətin daha da artırılması, qırmızı ətin azaldılması. Söhbət azaldılmasından gedir, tamamilə dayandırılmasından deyil. Məsələn, bizim ən çox xalqımızın sevdiyi kebabdır təbii ki, onu əgər mən infarkt keçirmişəm sözsə, bundan sonra mən kebab yeməyəcəm deyə bir şey yoxdur. Hamı bunu yiyə bilər, amma məsələ dequstasiya mərhələsində dayandırılmalıdır. Yəni, bir tikə yiyəndən sonra, dadına baxandan sonra dayandırmaq lazımdır. Çünki daha çox miqdarın qəbul edilməsi, xolesterinin qanda miqdarının artırılmasına, bu da verdiyimiz maddənin effektivin azalmasına gətirib çıxardır. Və bununla əlaqədar, pəhrizlə əlaqədar çox ciddi araşdırmalar aparılıb və bu bitki mənşəli qidaların artırılması son dərəcə faydalı. Yəni, hətta belə deyək, əgər siz pəhrizlə xolesterininizi azaltmaq istəyirsinizsə, sadəcə fiziki hərəkətlər, yəni gündəlik dediyim kimi 30 dəqiqəlik gəziş xolesterin miqdarını 10% azaldır. Yəni istəmədiyimiz xolesterin, bəd xolesterin miqdarı 10% azaldır. Və buna əlavə edilsə pəhriz dəyişikliyi, o da 20% azalacaq. Dolayısıyla bu sadəcə bu iki həyat tərzi dəyişikliyi ilə biz xolesterin miqdarımızı 30%-ə qədər azalda bilərik. Bu istədiyimiz səviyyələr gətirib çıxarda bilər xolesterini. Və bu çox vacibdir. İnsanlar bunu anlamalıdır ki, yəni məcbur deyil ki, mən yeməyə davam edeyim, gedim amma mənə xolesterin dərmanı versinlər, xolesterin aşağı düşsün deyil. Həyat tərzi dəyişikliyi ilə əlavə dərman maddəsi qəbul etmədən də bunları eləmək mümkündür təbii ki. Pəhrizdən danışmışkən mən istəyirəm belə bir sual sizə ünvanlayım. Qidalanma ilə pəhrizlə təzyiq xəstəsi olanlar varsa, hipertoniya varsa, o zaman təzyiqi nə dərəcədə aşağını öyündürmək olar mı? Yəni dolayısıyla desək ki, məsələn, bizi major risk faktorları siqaretdir, arterli hipertoniyadır, şəkər xəstəliyidir, genetik risk faktorudur və qanda xolesterin miqdarının yüksək olmasıdır. Siz xolesterin məsələsini qeyd etdiniz. Pəhrizi şəkər xəstələri çox yaxşı bilirlər. Bəli. Bir də onun yanında siqaretdən biz danışdıq ki, tütün istifadəsi ümumiyyətlə daha çox siqaret olduğu üçün mən o kəlməni istifadə edirəm. Doğru bir sualdır. Arterial hipertoniyası var bu insanın, bir də pəhrizin burada bir rolu var mı, yoxsa medikamentoz mu yüklənməsi lazımdır sadəcə insanın? Yox, təbii ki var. Təbii ki var və bu da çox vacib bir nöqtədir. Biz xəstələri qəbul edən zaman, diaqnostikasını aparan zaman və müalicəsinə məşğul olan zaman dönə-dönə təkrar eləyir ki, bizim məqsədimiz sizin təzyiqinizi normallaşdırmaqdır, sizə dərman vermək deyil. Yəni, ilk növbədə bizim məqsədimiz təzyiqi normal həddlərə yaxınlaşmaqdır. Bunu necə eləyə bilərik? Məsələn, insan arıqlamaqla, sadə, yəni arıqlamaqla təzyiqini aşağı sala bilər. Bir çox xəstələr elədir, gənc yaşlı insanlar, bütün bu 40-45 yaşlı gənclərdə, kişilər olsun, qadınlar olsun, fərqi yoxdur. Hər 10 kilo arıqlamaqla, demək ki, təzyiqi hardasa 20-30 mm civə sütunu aşağı salmaq olar.
Bunun daha aşağı qədləri də var. Məsələn, 2 kilo arıqlamaqla, 1 kilo arıqlamaqla, yəni var. Yəni, amma məsəl odur ki, insan arıqladıqca, yəni bədən çəkisi azaldıqca təzyiq normallaşır. Bu bir. İkincisi, fiziki hərəkətlər. Yəni, idman, fitness, üzgüçülük. Bunlar da normalda bədən təzyiqini haradasa 8-9 mm civəsindən aşağı salır. Üçüncüsü, duz qəbulu. Biz demirik ki, duz tamamilə sıfırlanmalıdır. Bu, bəzi ağır ürək xəstəliklərində olur, amma normal cəmiyyətimiz üçün masadan duzun yığışdırılması bu, təbii ki, lazımdır. Çünki bu, çox istifadə olunur. Gündəlik insanın qəbul etdiyi duzun miqdarı 2.4 qramdan çox olmamalıdır. Bu, beynəlxalq bir şey, rəqəmdir. Amma məsələ bundan ibarətdir ki, duzun azaldılması təzyiqi ən azı 10-15 mm civə sütuna yaxın, hətta bəzi hallarda 15 mm civə sütuna aşağı salır. Dolayısıyla, çəkinin azaldılması, fiziki hərəkətlərin edilməsi və duzun azaldılması bizim təzyiqimiz, yəni xəstənin təzyiqini ən azı 50 mm civə sütuna qədər azalda bilər. Bundan sonra dərman maddəsinə ehtiyac olacaqmı? Məncə yox. Təbii ki. Bizim bir tamaşaçımız, gənc tamaşaçımız 28 yaşında, alim adlı tamaşaçımız belə bir suala müraciət edib. Həkimə müraciət edib və kardiyonevroz diaqnozu qoyulub. Bunu aydınlıq gətirərdiniz. Belə deyək, xəstəliklərin beynəlxalq təsnifatı var. Və bu xəstəliklərin beynəlxalq təsnifatında hal-hazırda dünyada olan bütün xəstəliklərin qeydiyyatı aparılır və ona uyğun müalicə taktikası tövsiyə edilir. Təəssüf ki, hal-hazırda xəstəliklərin beynəlxalq təsnifatında kardiyonevroz adıyla olan diaqnoz inkar edilmişdir. Yəni, bu altında yatan bəzi psixoloji, psixososial və yaxud da kardioloji problemlərin birlikdə qarışdırılmış bir forması ola bilər, amma kardioneuroz deyə bir diaqnoz yoxdur və bunun müalicəsi yoxdur deməyim də, diaqnoz olmadığı üçün də artıq araşdırmalar başqa tərəfə yönlənməlidir. Yəni, ya kardioloji tərəfə yönlənməlidir, ya da nevroloji tərəfə yönlənməlidir və ona uyğun müalicə tədbirləri aparılmalıdır. Əslində, mövzudan biraz daha kənar olsa da, bu çox doğru vurgulanan bir məsələdir bu. Hal-hazırda elmi inkişafı onu göstərir ki, bir zamanlar, indi də var o hallar, bəzi insanlar psixoloq əvəzə nevroloqa müraciət edirlər tam tərsinə. Yəni, kardionevroz deyil də panik atak niyə olmasın sizdə? Bunun diaqnozunu kim qoyacaq? Təbii ki, psixoloq qoyacaq, psixoterapevt qoyacaq. Var mı elə bir həkim getdiyiniz, yəni müraciət etdiyiniz, nə zaman müraciət etmişsiniz ən son? Məncə, o sualı özünüzə verməniz lazımdır. Bir də nevroloq məsələsi var günün ortasında. Ürəyimə tez-tez gənclər sual verirlər. İğnə batarmış kimi bir ağrı var. Bir də əlimlə onun ürək üzərində olan, ürək üzərində olduğu üçün, bilmirəm, o sırada batır. Ürək üstündə olduğu üçün sanki burada sadəcə ürəyimiz var, başqa bir şey yoxdur. Toxunduğun zaman bəzən masaj sonrası keçə bilir bu ağrı, hətta kürəyin arxasına da verə bilir. İnfarkt ola bilər, əmək. Belə suallar da var. Təbii ki, dediyiniz cavabı tamamilə bunlara əhatə etmiş oldu. Bir şeyə nəzərini çatdırmaq istəyirəm. Yəni bugünkü, yəni hal-hazırdakı fəsillə əlaqədar Azərbaycan xalqının, yəni maşallah, bir çox kurortlarımız var və bu kurortların bir hissəsi kifayət qədər hündür yerlərdə yerləşir. Və bununla əlaqədar ürək işimik xəstəliyi olan xəstələrə çox ciddi mesaj vermək lazımdır. Çünki ürəyin işimik xəstəliyi olan xəstələr əgər yüksəklikdə yerləşən kurort yerlərə istirahətə gedirlərsə, nəzərə almalıdırlar ki, bu sırada yuxarı hündür yerlərdə olan oksigen miqdarının havada olan oksigen miqdarı azdır və bununla əlaqədar problemlər yaşana bilər. Əvvəlcədən tədbirlər görülməlidir. Əvvəlcədən kardioloqlarla məsləhətləşilməlidir və ondan sonra artıq səfərlər planlaşdırılmalıdır. Çünki hündürlük zamanı olan oksigen çatışmazlığı ürəyin işimik xəstəliyi və yaxud da çatışmazlığı xəstələrdə ciddi yan təsirləri gətirib çıxara bilər. Çox doğru vurğuladınız. Çünki biz dəniz səviyyəsinin hündürlük nəzərdə tutur, deyil mi? Bəli, bəli. Biz professional idmanla məşğul olan şəxslərə tövsiyələriniz nədir? Burada nəyə daha çox diqqət olunmalıdır? Belə deyək, bir mənalı olaraq ürəyin işimik xəstəliyi professional idmanla məşğul olmanın qarşısını alır. Yəni, ürəyin işimik xəstəliyi varsa və yaxud da keçirilmiş hər hansı bir hadisə varsa, bu insan professional idmanla məşğul ola bilməz. Amma bundan sonraki dövrlərdə nə edə bilər məsələsi, yəni fiziki inkişaf nöqtəyi nəzərdən, professional idmançıların bədəninin elastikliyi və rezervi çox yüksəkdir və ona görə də bunlar idmanla müəyyən dərəcədə məşğul olmalıdırlar. Bu, bədənin tonusunu saxlamaq üçün məqsədilə. Amma təbii ki, idmanla məşğul olmaq, yəni professional səviyyədə. Fitness, üzgüçülükdür və öz idmanları ilə belə deyək. Daha çox kinetik idmanlar tövsiyə edilir, yəni statik idmanlar, ağırlıq qaldırma və yaxud da ürəyin işini birdən-birə çox ciddi olaraq yük salacaq tipli idmanlar tövsiyə edilmir. Kinetik idmanlar tövsiyə edilir. Biz pəhrizdən danışmışkən bir məqamı mən istəyirəm tamaşaçılarımıza daha da aydın olsun deyə çatdıraq, amma sizin vasitənizdən də çatdıraq.
Biz dedik ki, kırmızı ətin azaldılması lazımdır, ağ əti daha çox yer verir. Yəni quş əti və balıq əti xüsusilə omega yağlarına görə. Kərəzlərdən daha çox istifadə olunması lazımdır dedik ki, paxlalı bitkilərdən daha çox istifadə, lifli bitkilərdən istifadə olunması lazımdır və tərkibində daha çox omega yağları daha çox olan qida vasitələri, meyvə və tərəvəzləri üstünlük vermək lazımdır. Bir də aldığımız kalori var. Məsələn, bir insanın bir saat ərzində qaçış bantı üzərində qaçdığı zaman maksimum 250-300 kalorinin üzərində çıxmaz, yəni bu insan durmadan qaçdığı zaman. Doğru. Ama bir ovçunduq yediği zaman o zaman bu eyni 350 kalorini almış olur ortaya. Onun bir limiti var mı? Yani biz bunları yeyildiyir ama adamlar bir de bunu səhərdən akşama kadar yiyecekler bu sefer. Tabii ki vardır, tabii ki vardır. Yani insan gün ərzində qəbul edilir kalorinin miqdarı mütləq öz kardiyologları və yaxud da diyetologlar məsləhətləşməlidir. Yani bu normal çəkisi olan insanlarda fərqlidir. Bədən çəkisi yüksək olan insanlarda tabii ki fərqlidir. Ona görə də mütləq kardiyologlarla və ya da diyetologlarla məsləhətləşmək lazımdır. Yaxud da endokrinologlarla, əgər diabet də varsa bu işin içində məsləhətləşmək lazımdır və bir şeyə nəzərin çatdırmaq istəyirəm ki, məsələn, yeyim, sonra idman eləyim, arıqlayaram məsələsi çox müəmmalı məsələdir. Son araşdırmalara görə, yəni bir qrup insan götürüblər, bunlara deyiblər ki, siz sadəcə pəhriz saxlayırsınız. Bir qrup insan götürüblər, siz sadəcə idmanla məşğul olursunuz. Yəni hər ikisi ağır artıq çəkidən əziyyət çəkən insanlar olur və məsələ burasındadır ki, pəhriz vasitəsilə arıqlayan insanlar daha çox nailiyyət əldə edirlər, nəinki daim olaraq idmanla məşğul olan və yeyən insanlar. Yəni nə qədər də idmanla çox məşğul olsanız, əgər pəhriz saxlamırsınızsa, bu sizin əməyinizi hədər gətirəcək. Və mən istəyərdim yenə sonda ürəyin işəmik xəstəliyində əsas vaxtına müraciət etmək üçün xəstələrin tamaşaçılarımıza tövsiyələrinizi bildirəsiniz. Vaxtında nə zaman müraciət eləsinlər? Yəni xəstəlikdən əvvəl ilk simptomlar. Yəni bu bizim xalqımızın bir mənfi cəhəti var ki, yəni hər hansı bir yerə ağrıyırsa heç bir zaman özünü müayinə elətdirməz və yaxud da şeyləməz, keçər gedər tipli fikirlər var. Mütləq ilk simptomlar zamanı ağır fiziki iş və yaxud da ağır stres zamanı olan ürək nahiyyəsində göyün edici, yanıcı ağrılar 10 dəqiqədən çox davam edirsə və yaxud da bunlar daha qısa müddət 2-5 dəqiqə ola bilər, amma tez-tez baş verirsə, gün ərzində 2 dəfə, 3 dəfə, yox, həftə ərzində 3 dəfə, 4 dəfə baş verirsə, bu mütləq ürək nöqtəyi nəzərdən diqqətli yanaşma tələb edir, diqqətli araşdırma tələb edir. Bu, gələcək ağırlaşmasının qarşısının alınması. Yəni, biz nə qədər tez bu xəstəliyi bilsək, qarşısını alarıq və insan konfortlu həyatına o qədər davam edir, uzun müddət davam edir. Yoxsa infarkt keçirdəndən sonra onların normal sosial həyata qaytarılması çox-çox çətinliklərlə özləşdirir. Bir də siz daha çox ürəyin işəmi xəstəlikləri arasında şəkər xəstələrinin sayı çox olduğu üçün şəkər xəstəliklərində də tam tərsi bu səbəb şikayəti hiss etmirlər. Bəli. Ciddi total damar okluziyaları var, amma heç bir şikayət yoxdur. Ani ölümlər, ürək dayanmaları və aritmiyalar təbii ki, nəticəsidir. Bütün dünyada belədir. Onlara da bir mesaj verir. Bütün dünyada belədir. Bütün dünyada artıq bir riyazi dustur var. Ürəyin, yəni diabet xəstəliyi bərabərdir ürəyin işəmik xəstəliyi. Bunu hamı bilməlidir. Əgər insan diabetikdirsə, bu mütləq özünə ürəkdə təsir göstərəcək və diabeti olan xəstə şikayəti varsa da, yoxsa da mütəmadi check-up kontrollardan, yəni müayinələrdən keçməlidir ki, ürəyə olan təsirin problemi, yəni hansı səviyyədə ürək problemi var. Aşağı səviyyədədirsə medikamentoz müalicə təqib. Yüksək səviyyədədirsə artıq müdaxilə olunmalıdır, yəni gecikmədən. Və biz də təşəkkür edirik Elnur bəy, çox sağ olun. Məsələlərin üçün tamaşaçılarımıza. İnşallah bir daha bu cür və buna bənzər çox önəmli məsələləri növbəti proqramlarımızda bir yerdə müzakirə edərik. Uğurlar arzu edirik sizə. Biz səhəs tamaşaçılarımız davam edirik. Daim hərəkətli olub özümüzü gömrə saxlayaq ki, sağlam olaq. Proqramımızın ikinci hissəsinə başlamazdan əvvəl istəyirəm əziz tamaşaçılarımız. Öncə yaxınlaşım rezident həkimimizə, Xatirə xanıma. Necədir bizim stadion tamaşaçılarımızın vəziyyəti? Xəstələrin şikayətləri son oldu. Bəzi anamnestik məlumatlar toplandı. Sadəcə anamnestik məlumatlar və bəzi fiziki müayinələr aparıldı. Bunun əsasında hər hansı bir kardioloji patologiya aşkar olmadı. Aha, çox gözəl. Sadəcə tək anamnestin diaqnozu qoymaq düzgün olmadığı üçün. Təbii ki. Şikayət olan xəstələrimizin təcrüz terapiyatik klinikasından laboratoriya instrumental müayinə metodlarına istifadə edilməyə dəvət edirik. Təşəkkürlər, Nadir xanım. Çox sağ olun. Bəli, biz isə aktual bir mövzu ilə davam edəcəyik.